Bakının Dağüstü qəbristanlığında qəbir yeri satan bələdiyə işçisi həbs edilib. Baş prokurorluqdan verilən məlumata görə Yasamal bələdiyyəsində vergi agenti vəzifəsində işləyən Zahir Müslümovun qanunsuz hərəkətləri barədə müraciət əsasında baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində araşdırma aparılıb. Əməliyyat tədbirləri nəticəsində Şərifzadə küçəsində yerləşən bir saylı Dağüstü qəbristanlıqda Zahir Müslümov qəbir yerinin ayrılması müqabilində vətəndaşlardan tələb etdiyi 3000 manat pul vəsaitinin 2300 manatını alarkən yaxalanıb. Qanunsuz əməllərə görə Zahir Müslümova 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə digər təqsirli şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində də istintaq əməliyyat tədbirləri davam etdirilir.